Fəaliyyəti dayandırılmış Beynəlxalq Universitetin bir qrup tələbəsi sentyabrın 21-də Reportyorların Azadlığı və Təhlükəsizlik İnstitutunun mətbuat mərkəzində mətbuat konferansı keçirib. Tədbirdə tələbələrin hüquqlarını müdafiə komitəsinin sədri Elvin Dadaşov bildirib ki, bu il ali məktəbi bitirən tələbələr diplom almayıblar. Təhsil Nazirliyində bildirib ki, onların ali məktəbə qəbulu və təhsil almaları qanunsuz olub. Habelə Təhsil Nazirliyinin vədinə baxmayaraq, Beynəlxalq Universitetin tələbələrinin bir qismi başqa ali məktəblərə köçürülməyib. Çünki onların bu universitetə qəbulu qanunsuz hesab olunur. Dadaşov tələbələrin başqa ali məktəblərə köçürülməsinin təmin olunmasını və universiteti bitirənlərə diplomların verilməsini tələb edib. O bildirib ki, tələbələrin hüquqları uğrunda mübarizə kütləvi aksiyaların keçirilməsi ilə davam edəcək. Eyni zamanda yerli məhkəmələr iddiaları təmin etmədikləri halda komitə tələbələrin pozulmuş hüquqlarının bərpası üçün Avropa İnsan Hüquqları Məhkəməsinə müraciət etmək niyyətindədir. Tədbirdə tələbələrin Beynəlxalq Əməkdaşlığı Təşkilatının prezidenti Eldur Məmmədov, vəkil Aslan İsmayılov və digər şəxslər də iştirak edib. Xatırladaq ki, 2010-cu il sentyabrın 1-də Təhsil Naziri Misir Mərdanov ciddi pozuntuların olması ilə əlaqədar Beynəlxalq Universitetin bağlanması barədə əmr imzalayıb. Ötən həftə isə Mərdanov bu universitetin tələbələrinin başqa ali məktəblərə köçülməsi haqda əmr verib. Təhsil Nazirinə buradan öz sözümüzü deyir ki, biz o tələbələrdən heç də geri qalan yanımız yoxdur. Biz də acıq aksiyası keçirə bilərik və inansınlar ki, acıq üzr istəyən mübarizəmizdən heç də əl çəkməyəcək, bu vəziyyətlə barışmayacaq. Son nəticədə isə acıq aksiyasına gelməkdən belə çəkilməyəcək. Nəinki Avropa məhkəməsinə verməkdir.